Salam, hər vaxtınız xeyir olsun futbol qardaşlarımız. Gördüyünüz kimi biz bu ay futbol klubu olaraq, ənənəyə sadiq olaraq, şəhidlərimizin adına məxsus olaraq turnirlər yoldaşlıq oyunlar keçirdik. Bizim məktəblər komandasının bəzi problemləri var ki, bu maddi sıxıntıları biz qarşılaya bilmirik, gücümüz çatmır. Gördüyünüz kimi bu kişilər alınıb, əmək keçən hər bir kəsdən Allah razı olsun. Bəziləri ümumiyyətlə adını çəkilmək istəmir, bəziləri isə sadəcə olaraq deyir ki, bunu bizim adımızdan çatdırmalıdır. Ona görə hər şey kateqoriyada olan şəxsləri nəzərə alaraq biz də bu cürlə video çəkdik ki, narahat olmayan sizin alıb yolladığınız bu kişilər gənc məktəblilərə, az yaşlı məktəblilərə çatacaq inşallah. Allah ömrünə bərəkətli ömür versin, Allah hər birinizdən razı olsun. Uşaqlar da ayrı-ayrı orada sizə təşəkkür bildirir. Gördüyünüz kimi bu yeşikdə olan qutuları adlarını çəkilməyi istəmədiyi şəxslər məktəblər üçün yollayıb. Allah hər birindən razı olsun. Gördüyünüz kimi qutular buradadır. Müxtəlif razmerlərdə ölçülərdə olan qutulardır. Dugana firmasının yəni imkan daxilində alıblar. Allah razı olsun. Hər birinin qazancına Allah bərəkət versin.